Hər vaxtınız xeyirli olsun, əziz tamaşaçılar. ARB TV-nin efirində günün əsas xəbər buraxılışı ilə qarşınızdayıq, studiyada Anar Nəcəflidir. Bugün də ARB Xəbər komandası olaraq sizlər üçün bir-birindən fərqli və maraqlı xəbərlər hazırlamış olur ki, qarşıdakı dəqiqələrdə siz hansı xəbərlər gözlədiyini bilmək istəyirsinizsə, ekrana yaxın əyləşin və hər zaman kimi qısa xəbər başlıqlarına nəzər salın. Azərbaycan İran sərhədində növbəti atışma, qaçaqmalçıların törətdiyi insidentdə 3 nəfər öldü. Rafael Cəbrayılovun mandatı ilə bağlı məsələyə son qoyuldu. Kim o addım atsa, bu heç yol verilməz bir məqam. Mərkəzi Seçki Komissiyası parlamentin müraciətini cavablandırdı. 779 nəfərin saxta yollarla ünvanlı sosial yardım aldığı üzə çıxdı. Nazirlik araşdırmalara davam etdirir. Qanunsuz aksiz markalar, təhlükəli kimyəvi məhlullar, saxta spirtli içki istehsal edənlər aşkarlandı. Elektron siqaretlərdən Türkiyədə imtina etdi. Xərçəng kimi xəstəliklərə yol açdığı artıq sübut edilmişdir. Bəs Azərbaycan? Yaxın gələcəkdə bununla əlaqədar da. Siqareti tərk etmək istəyib, daha pisini aidə olanlara xəbərimiz var. Daha bir şairə, daha bir hörmətsizlik. Mikail Müşfiqin büstü bu şəkildə aşırdıldı. Başqa cür götürməyimiz qeyri-mümkün idi onu. Hadisənin təfərrüatları ARB xəbərdə. Paytaxtın qısa müddətdə yeni görkəm alan növbəti istirahət parkı. Vəspə sevənlər üçün vəspə çolağı, həmçinin yürüş sevənlər üçün yürüş zorağı ayrılıb. Tamamilə yenilənən Atatürk parkından xəbəriniz olsun. İndi isə daha ətraflı əziz tamaşaçılar. Prezident İlham Əliyev Rusiyalı həmkarı Vladimir Putinin dəvəti ilə bu ölkəyə işgüzar səfərə gedib, hər iki ölkənin dövlət bayraqlarının dalğalandığı Soçi beynəlxalq aeroportunda dövlət başçısını Krasnodar vilayətinin qubernator mavini Anatoli Varanovski, Soçi şəhərinin meri Aleksey Kapaygarotski və digər rəsmi şəxslər qarşılayıblar. Ermənistan təxribat diversiya qruplarının Azərbaycanın döyüş mövqelərinə doğru hərəkətinin qarşısı alınıb, təxribat Qazax rayonu istiqamətində Ermənistanla dövlət sərhəndindəki təmas xəttində qeydə alınıb. Döyüş mövqelərimizdə xidmət aparan sərhəd naryadları düşmənin təxribat diversiya qruplarının hərəkətini vaxtında aşkarlayaraq qarşısını alıb. Dövlət sərhəd xidmətinin məlumatına görə düşmənin sərhəd döyüş məntəqələrimizə iri çaplı silahlardan intensiv atəşə tutması halları cavab atəşi ilə susdurulub. Bu arada əziz tamaşaçılar Xocavənd rayonunun işğalından düz 27 il ötür. 1992-ci il oktyabrın 2-sində Ermənistan Silahlı Qüvvələri Xocavənd rayonunu işğal edib, nəticədə Xocavəndlilər 13-ü qadın, 13 uşaq olmaqla 145 şəhid verib. 300 nəfərdən çox insan sağlamlığını itirib və ya əlil olub. 243 uşaq valideynlərindən birini bir ailədən olan 3 uşaq hər iki valideynini itirib. Dağlıq Qarabağ bölgəsində Azərbaycanlı İctiması İctimai Birliyinin işğalın il dönümü ilə əlaqədar yaydığı bəyanatında bildirilib ki, Ermənistanın yürütdüyü təcavüzkar siyasət artıq 30 ildir ki, dünya ictimaiyyətinin gözü qarşısında həyata keçirilir. Rusiya, ABŞ və Fransanın Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsinə vahid yanaşması mövcuddur. Bu çox nadir bir vəziyyətdir. Bunu Soçidə keçirilən Valdai Müzakirə Klubunun iclasında Rusiya Xaricilər Naziri Sergey Lavrov deyib, nazir münaqişə ilə bağlı baza sənədlərinin olduğunu bildirib. Biz dəfələrlə müzakirələr apardığımız baza prinsiplər əsasında düyünün açılmasını istəyirik. Düyünün açılması ancaq birbaşa dialoqdan keçər. Təmaslar var. Lakin münaqişənin zamanlaması ilə bağlı dialoq belə desək hələlik bərpa edilmir. Lakin mən Dağlıq Qarabağda geniş miqyaslı hərbi əməliyyatların başlanması kimi bir təhlükə görmürəm. Biz əlimizdən gələni edəcəyik ki, bu baş verməsin. Rusiya Prezidenti Vladimir Putin Avrasiya İqtisadi Birliyinin İrəvanda keçirilən iclası çərçivəsində İranlı həmkarı Həsən Ruhani ilə görüşüb, tərəflər iki tərəfli əlaqələr, yaxın şərqdəki vəziyyət və digər məsələlərə dair fikir mübadiləsi aparıblar. Ruhani iclas zamanı rəsmi Vaşinqtonun ünvanına tənqidi fikirlər də səsləndirib. Birləşmiş Ştatlar İrana qarşı birtərəfli və qeyri-humanist sanksiyalar tətbiq edib. Son illərdə Birləşmiş Ştatlar İranla yanaşı Çin, Rusiya və hətta müttəfiq ölkələrlə də eyni cür rəftar edib.
Rəsmi Vaşinqton beynəlxalq öhdəliklərini yox sayaraq iki tərəfli razılaşmaların şərtlərini pozur. Dünya artıq qarşı tərəfin bu düşmən siyasətinə etirazını bildirməlidir. Birləşmiş Ştatların dollardan silah kimi istifadə etməsi iqtisadi terrorizmə səbəb olub və bu terror sadə vətəndaşların həyatına ciddi təsir edir. İran qlobal enerji bazarında böyük oyunçudur. Ancaq təəssüf ki, Birləşmiş Ştatlar administrasiyasının sanksiya siyasəti səbəbindən Tehran öz imkanlarını tam şəkildə reallaşdıra bilmir. Rusiya prezidenti Vladimir Putin Rusiya Enerji Həftəsi adlı beynəlxalq forumda belə deyib. Rusiya İrana ciddi dəstək verir və mövcud vəziyyətdən yaranan riskləri minimuma endirməyə çalışır. Avropalı tərəfdaşlarımızla İran ilə münasibətlər qurmaq üçün bu və ya digər şəkildə çalışan müəyyən müqavilələrimiz var, o cümlədən enerji sahəsində. Unutmayaq ki, məsələlərin həlli qlobal siyasət və təhlükəsizlik problemləri ilə sıx bağlıdır. Ümid edirəm ki, İranla bağlı vəziyyət sonda qlobal enerjiyə müsbət təsir göstərəcək. Əfqanistanda mina partlayışı nəticəsində bir ailənin 6 üzvü həyatını itirib, hadisə Kapis vilayətində baş verib. Mina partlayışı zamanı 2 nəfər də yaralanıb. Hadisəyə görə məsuliyyəti üzərinə götürən olmayıb. Malidə hərbi hissəyə silahlı hücum olub, nəticədə 15 mülki şəxs və 25 hərbçi ölüb, 60-a yaxın hərbçi itkin düşüb. Hökumətin yaydığı açıqlamaya görə 15 silahlı zərərsizləşdirilib. Qeyd edək ki, Malidə təhlükəsizliyi təmin etmək məqsədilə BMT-nin 15 min nəfərli sülh məramlısı və Fransanın 4 min hərbçisi yerləşdirilib. Cənubi Koreyada Mitaq qasırğasının yaxınlaşması səbəbindən 700-ə yaxın avia reys ləğv olunub, milli parklarda 500-dən çox piyada yolu bağlanıb. Yerli hakimiyyət orqanları bir sıra məşhur festivalları ləğv etmək məcburiyyətində qalıb. Hazırda qasırğa daxilində küləyin sürəti saniyədə 27 metrə çatır. Ölkənin cənub rayonlarında güclü leysan gözlənilir. Hakimiyyət orqanları əhalini vacib olmadığı təqdirdə evdən çıxmamağı çağırıb. Tayvanın İlan bölgəsindən keçən kanalın üzərindəki körpü qəfildən uçub, kadrlardan da göründüyü kimi keçidin üzərində hərəkətdə olan nəqliyyat vasitəsi eləcə də həmin anda çayda olan balıqçı qayıqlar da dağıntılar altında qalıblar. Yanacaq daşıyan yük maşını da uçqun zamanı suya düşsə də xoşbəxtlikdən o partlamır. Buna baxmayaraq hadisə nəticəsində onlarla insanın xəsarət aldığı bildirilir. Körpünün çökmə səbəbi bəlli deyil. Yanğından sonra bir hissəsi məhv olan Paris Notre Dame kilsəsinin bərpası üçün verilən yardım vədlərindən daha biri reallaşıb, belə ki, daha bir milyarder yenidən qurma işlərini vəsait ayırıb, özdə külli miqdarda söhbət Fransalı milyarder François Pinault və oğlu François Henri Pinault-dan gedir. Onlar kilsənin yenidən qurma işləri üçün 100 milyon avro dəyərində çek imzalayıblar. Qeyd edək ki, Gucci, Balenciaga və digər bu kimi brendlərin sahibi olan Pinault yanğından dərhal sonra yardım edəcəyinə söz vermişdi. Jest edib, daha sonra bunu yaymaq həqiqətən də düzgün davranış deyil. Baxmayaraq ki, nənəm həmişə deyərdi ki, səs yaxşı heç nə gətirmir, yaxşılar isə səssiz olur. Lakin bizim bunda məqsədimiz digər jestlərə də yol açmaqdır. Belə tezliklə uğur qazanacağımızı gözləmirdik. Onu da nəzərinizə çatdırım ki, Əslan Açaçalı, François Pinault-un yardım vədindən sonra rəqibi milyarder Bernard Arnault da kilsənin yenidən qurulması üçün 200 milyon avro ianə bağışlayacağını bildirib. Daha bir şairə, daha bir hörmətsizlik. Mikail Müşfiqin büstü bu şəkildə aşırdıldı. Başqa cür götürməyimiz qeyri-mümkün idi onu. Hadisənin təfərrüatları ARB xəbərdə. Buraxılışımız davam edir, əslində maşaçılar. Hərbi qulluqçulara pul əvəzinə təbii ərzaq verilməsinə başlanılıb. Müdafiə Nazirliyindən verilən məlumata görə, hərbi qulluqçuların sosial müdafiəsinin gücləndirməsi məqsədi ilə belə bir addım atılıb, pul əvəzinə natural ərzağın verilməsi könüllü olduğundan bəzi hərbi qulluqçular bu prosesə öz arzuları ilə qoşulublar. Mərkəz Seçki Komissiyası Rafael Cabrayılovun deputatlıq mandatını ləğv edib, qərar qəbul edilməzdən öncə bildirilib ki, onun fəaliyyəti dövründə yol verdiyi nöqsanlar qanuna zid hesab edilir. Qeyd olunub ki, Cabrayılov deputat vəsiqəsini girov qoymaqla minlərlə seçicinin etimadını tapdalayıb. Baş verənlər nəzərdən keçirən MSK üzvləri Rafael Cabrayılovun deputatlıq mandatına son qoyulması qərarına gəliblər. Əlbəttə vəsiqəni qoyub nəsə etmək, mən belə başa düşürəm ki, hüquqi baxımdan özü artıq
qanun pozuntusudur. Cinayətin özü, yəni əgər mən iddia sözünə görə deyirəm, ha, cinayətə əgər elə şey edilibsə, o doğrudan qeyri-adi ölçüyə sığmamışdır. Özü də bu hesab edirəm ki, tək deputat üçün yox, elə istənilən Azərbaycan vətəndaşı üçün əgər kim o addım atsa, bu heç yol verilməz bir məqamdır. Ona görə mən hesab edirəm ki, onun üstündə vurğulanmalıdır. Belə iddialar edilir ki, bizdə də o təəssürat ona görə yaranır ki, bu adam doğrudan da deputat mandatından məhrum edilməlidir. İsrail-Azərbaycan Beynəlxalq Assosiasiyası yaradılıb. Assosiasiyanın təqdimat mərasiminə hər iki ölkənin dövlət rəsmiləri, incəsənət nümayəndələri, həmçinin Quba rayonu Qırmızı qəsəbədə yaşayan dağ yəhudiləri qatılıb. Yəhudilərin azərbaycanlılarla daim dostluq və mehribanlıq şəraitində yaşadığı ən çətin məqamlarda bir-birinə dayaq olduqları qeyd olunub. Bildirilib ki, Azərbaycanda heç vaxt antisemitizm meyilləri mövcud olmayıb. Ölkədə yahudi sinagoqları sərbəst fəaliyyət göstərir və yahudilərə hər zaman diqqətlə yanaşılıb. Tədbirdə Azərbaycan və yahudi xalqlarının məruz qaldıqları deportasiyalar və soyqırımlara xatırlanıb. Azərbaycan həqiqətlərinin dünya ictimaiyyətinə çatdırılması üçün yahudi diasporasının dəstəyinə böyük ehtiyac duyulduğu vurğulanıb. Bildirilib ki, assosiasiyanın yaradılmasının əsas məqsəd iki ölkə arasında xarici, iqtisadi, siyasi və mədəni əlaqələri genişləndirmək, dünyada yahudi və Azərbaycan diasporalarının birgə fəaliyyətinə dəstək verməkdir. К сожалению, до сих пор уже 12 лет. Təəssüflər olsun ki, 12 ildir İsraildə qeyri-hökumət təşkilatı şəklində fəaliyyət göstəririk. Bu illər ərzində İsraillilərlə Azərbaycan mədəniyyəti, bayramları və digər xoş günləri ilə yanaşı torpaqlarının işğalı haqqında kifayət qədər məlumat vermişik. Görünür, indi də zaman yetişib ki, Azərbaycanda İsrail haqqında məlumat verə biləcək belə bir assosiasiya yaradılsın. Bu assosiasiyanın əsas məqsədlərindən biri iki ölkə diasporalarının əməkdaşlığı və bunun sayəsində iki ölkə haqqında məlumatın dünyaya çatdırılmasıdır. Azərbaycanda 3-5 yaşlı uşaqların məktəbə qədər təhsilini təmin edən müəssisələr ölkə üzrə bərabər paylanmır. Bu fikirləri jurnalistlər açıqlamasında Təhsil Nazirinin müavini Məhəbbət Vəliyeva səsləndirib, onun sözlərinə görə bəzi kəndlərdə ümumiyyətlə məktəbə qədər təhsil müəssisələri yoxdur. Elələr də var ki, orada say kifayət qədər deyil. Təhsil Nazirinin məktəbə qədər təhsil şəbəkəsinin genişləndirilməsində maraqlı olduğunu bildirən Nazir müavini onu da əlavə edib ki, beynəlxalq qiymətləndirilmənin nəticələrinə görə Azərbaycanda təhsilin məktəbə qədər təhsil pilləsi üzrə əhatəliliyi cəmi 15%-dir. Avrında ilk dəfə olaraq ölkənin 14 rayon və şəhərində 95 icma əsaslı məktəbə qədər uşaq təhsili mərkəzləri yaradıldı. Həmin müddət ərzində eyni zamanda həmin mərkəzlərin iştirakına vətəndaş cəmiyyəti və icma qrupları da cəlb olundu. Bu ildən etibarən 250 icma əsaslı məktəbə qədər təlim qrupları fəaliyyətə başlayır və növbəti ildə daha 250 qrup fəaliyyət göstərəcək ki, bu da ümumilikdə 3-5 yaşlı ölkə əhalisinin 10 minə yaxın uşağın məktəbə qədər təhsilə cəlb olunmasını deməyə əsas verir. Əmlakını qeydiyyata al və mülkiyyətinə sahib ol kampaniyası çərçivəsində bu dəfə jurnalistlərin ikinci binasında media nümayəndələri üçün səyyar qeydiyyat xidməti aparılıb. Prosesdə notarial xidmətin, əmlak məsələləri dövlət komitəsi və kütləvi informasiya vasitələrinə dövlət dəstəyi fondunun nümayəndələri iştirak ediblər. Jurnalistlər üçün inşa edilən binada yaşayanlar əvvəlcə sənədlərini, şəxsiyyət vəsiqəsi, maliyyə arayışı və protokoldan çıxarışı mobil ofisə təqdim etdilər. Sakinlərə elektron çıxarışla bağlı ilkin məlumat bir neçə gün ərzində SMS vasitəsilə göndəriləcək. Elektron qaydada əldə edilən mülkiyyət sənədi isə şəxsin elektron hökumət portalındakı kabinetində yerləşdirilir. Sərbəst şəkildə bu mənim mənzilimdir. Artıq deyə biləcəyik. Bu sənədləşmə, yəni ki, sənədləşmənin fonunda o dayanır. Bütün həmkarlarımı ürəkdən təbrik edirəm. Bütün burada olanları, sənəd alanları təbrik edirəm və digər həmkar dostlarıma da belə bir gün qismət olmasını arzulayıram. Təbii ki, mən də ailəm də sevincliyik. Çünki bir müddətdir digər jurnalist həmkarlarımız da bu günü gözləyirdik. Hər kəsə xeyirli, uğurlu olsun. Bu mənzillərdən həmişə insanlar, ailələr ən sevincli günlərini bölüşsünlər. 100-ə yaxın sənəd təqdim olunubdur çıxarışlar alması üçün. Biz bu gün və sabah onların o sənədləşməsini aparacağıq və ondan sonra yenə də bir yəqin ki, bir ay, 20 gün vaxt verəcəyik ki, o sənədlər bir də toplansın. İkinci dəfə biz yenə belə bir aksiya təşkil edəcəyik ki, burada o həmin qurumların nümayəndələri gəlsin, burada yerində o sənədləşməni aparsın.
Əmlak məsələləri Dövlət Komitəsindən bildirildi ki, artıq istismarına icazə verilən digər binalarda da hər həftə elektron çıxarışla bağlı səyyar xidmət aparılır. Vətəndaşlardan ilkin hüquq mühafizə sənədləri toplandıqca artıq onların telefonlarına SMS-lər göndərilir, yəni çıxarışın hazır olması ilə bağlı və bu çıxarış bütün iqtisadi əməliyyatlarda hüquqi qüvvəyə malikdir. İstənilən alıq-satqı əməliyyatında bağışlanma, girov, ipotek əməliyyatlarında elektron çıxarışdan istifadə olunur və bu da təkrar qeydiyyatı və eyni zamanda qeydiyyat prosedurlarını tam olaraq avtomatlaşdırır. Komitə növbəti səyyar xidmətini 3-4 oktyabr tarixlərində Nərimanovda keçirəcək. Aysel Nəbiyeva, Feruz Rasimoğlu, ARB Xəbər. Saxtakarlıq edən 779 nəfərə ünvanlı sosial yardım verilməsi dayandırılıb. Bu barədə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinə məlumat verilib. Bildirilir ki, seçmə üsulla aparılan araşdırma və təhlillər nəticəsində şübhə doğuran bəzi məqamlar üzə çıxıb. Müəyyən edilib ki, 779 vətəndaşla 855 halda 206 işə götürən yanvarın 1-dən etibarən əmək müqaviləsi bağlayıb və bunlara çox qısa müddətdə xitam verilib və bu müqavilələr orta hesabla 16 gün qüvvədə olub. Həmçinin müəyyənləşib ki, 19 işə götürən 378 nəfərlə əmək müqaviləsi bağlasa da onların heç biri bu il sığorta, sosial sığorta haqqı ödəməyib. Nazirliyin açıqlamasında bildirilir ki, bu cür halların qarşısını almaq məqsədilə araşdırma və təhlillər davam etdirilir. Daha bir şairə, daha bir hörmətsizlik. Mikail Müşfiqin büstü bu şəkildə aşırdıldı. Başqa cür götürməyimiz qeyri-mümkün idi onu. Hadisənin təfərrüatları ARB xəbərdə. Azərbaycan-İran sərhədində silahlı insident baş verib. Beyləqan rayonunun Əmir Zeydli kəndi yaxınlığındakı sərhəd zastavasının xidməti ərazisində 3 nəfər kəndən naməlum şəxsin dövlət sərhədini pozması müşahidə edilib. Sərhəd naryadının dayan əmrinə tabi olmayan sərhəd bozucuları sərhəd naryadına qarşı odlu silahdan atəş açaraq sərhədçilərin həyatına qəsd ediblər. Qanunun tələblərinə uyğun olaraq silah tətbiq olunub və hər 3 sərhəd pozucusu aldıqları güllə yaralarına hadisə yerində ölüb. Zərərsizləşdirilən sərhəd bozucularına və əraziyə baxış zamanı bir ədəd qara çantada ümumi çəkisi təxminən 15 kiloqram olan müxtəlif növlü narkotik vasitələr, bir ədəd lüləsi kəsilmiş tüfəng, patronlar və gilizlər aşkarlanıb. Keçlə dəmir yol stansiyasında bədbəxt hadisə baş verib. Bakı-Sumqayıt elektrik qatarı stansiyada hərəkətdə olarkən 32 yaşlı Tacirə Rəhimova müəyyən olmayan yerdən dəmir yolu xəttini keçmək istəyib. Maşinist briqadası dərhal səs siqnalları verərək təcili tormozlama aparıb. Məsafə yaxın olduğundan hadisənin qarşısını almaq mümkün olmayıb. Nəticədə qadın qatarın yan hissəsinə toxunaraq müxtəlif dərəcəli bədən xəsarətləri alıb. Dərhal hadisə yerinə təcili tibbi yardım briqadası çağırılıb və yaralı bir sağlı şəhər klinki xəstəxanasına çatdırılıb. Vəziyyətinin kritik olduğu deyilir. Hazırda hadisə ilə bağlı araşdırma aparılır. Tərtərin Sarov kəndində qətl hadisəsi baş verib, kənd sakini Yaməddin Kərimov yaşadığı evdə qətlə yetirilib. İlkin məlumata görə onu öldürən doğma qardaş oğlu olub. Qətlin törədilməsində 2 nəfər ittiham edilir. İlkin araşdırma zamanı gənclərin Yaməddin Kərimovu yeyib içməyə çağırdıqları məlum olub. Kərimov razılaşaraq onlarla birlikdə gedib. Ehtimallara görə qardaş oğlu əmisini sərxoş edərək malqarasının satışından qazandığı pulu mənimsəmək istəyib. Kərimov təzyiqlərə təslim olmayıb. Belə olan halda tərəflər arasında qətlə nəticələnən münaqişə yaşanıb. Faktla bağlı Tərtər rayon prokurorluğunda araşdırma aparılır. Aksafa rayonunun Həsənsu kəndində Arzu İsmayılovaya məxsus obyektdə kustar üsulu alkoqollu içkilərin hazırlandığı və həmin məhsulların saxta aksiz markaları ilə markalandığı üzə çıxıb. Bundan başqa obyektdə 3 nəfər fiziki şəxsin əmək müqaviləsi hüquqi qüvvəyə minmədən həmin içkilərin hazırlanması prosesində işlərə cəlb edildiyi aşkarlanıb. Vergilər Nazirliyindən verilən məlumata görə ümumilikdə söz gedən sexdə 4955 ədəd saxta aksiz markası, həmçinin 1036 ədəd hazır məhsulun satış məqsədi ilə saxlanıldığı məlum olub. Həmçinin dırnaqarası istehsal müəssisəsində insan sağlamlığı üçün təhlükəli olan kimyəvi məhlullar da tapılıb. Bu parkı Atatürk prospektində yerləşdiyinə görə çoxları elə Atatürk parkı kimi tanıyır. Təxminən il yarım əvvəl ərazisində hökm sürən antisanitar vəziyyət sakinlərdə yaratdığı narazılıqlar səbəbindən əsaslı təminə başlanıldı. Ötən gün isə ölkə başçısının iştirakı ilə istifadəyə verildi. Yenidən qurulan parka ilk baş çəkənlər arasında əməkdaşlarımız da olub. İzləyək. We'll be right back.
Prospekt boyunca uzanan park ümumilikdə 7 hektar ərazini əhatə edir. Parkda yenidən qurulmadan sonra həm oturacaqlar, həm də işıq dirəkləri yenisi ilə əvəz olunub. Parkda həmçinin 36.400 kvadrat metr ərazidə yaşıllıq örtüyü salınıb. Parkla tanış olduğunuz nəvənizi gəzdirdiniz. Necədir park? Xoşunuza gəldi? Çox qəşəng. Park çox xoşuma gəldi. Uşaqların oynaması üçün də şərait yaradılıb. Bəyəndik. Ən çox nəyi bəyəndiniz burada yeniliklərdən? Dizayndır, sakitçilikdir. Axşamaxtarı işıqlıdır. Parkın üç hissəsində xüsusi güşələr, uşaq əyləncə və idman qurğuları, həmçinin konsert meydançası yaradılıb. Parkın yeni görkəminə ən çox sevinənləri isə təbii ki, uşaqlardır. Hər şey əladır. Burada milyon yeniləncək var. Yəqin uşaqlar üçün maşınlar da olacaq. Dəbiyyət. Xoşun gəldi parkda? Hə. Ən çox nə xoşma gəldi? Hamısı. Nə məsələn? Bu. O, birdəkin ondan bu. Mən xoşuma gəldi park. Mən hər gün nəyim istəyəm gəlmək. Parkda istirahat köşələri ilə yanaşı hər biri 1000 metr olmaqla velosiped sevənlər üçün velosiped zolağı, həmçinin yürüş sevənlər üçün yürüş zolağı ayrılıb. Parkda həmçinin köhnə yaşa obyektləri sökülərək yerlərində yeniləri inşa edilib. 2018-ci ilin mayında təmirə bağlanmasına əsas səbəb olan antisanitar vəziyyətdən isə təbii ki, əsar əlamət qalmayıb. Vüsal Lalayev, Rüfət Seydov, Feruz Rasimoğlu, ARB Xəbər. Əslim aşaçılar, Mikail Müşviqin büstü götürülüb, amma elə belə yox, əməlli başlı söz söhbətə səbəb olan tərzdə. Sosial mediada yayılan görüntülər bir mənalı qarşılanmayıb və şairə hörmətsizlik kimi qiymətləndirilib. Görüntülər Müşfiq Abad qəsəbəsindəki parkın yaxınlığında yaşayan sakinlər tərəfindən çəkilib. Hadisə ötən gün baş verib. Mikail Müşfiqin büstü texnikanın vasitəsilə itələnərək yerə aşırdılır. Məsələyə sadəcə bir daş parçasının aşırdılması kimi yanaşsaq, ortada heç bir problem görünmür. Amma məsələnin mənəvi tərəfi var. O daş parçasını dəyərli edən şair haqqında danışmaq deyil fikrimiz. Mikail Müşfiqi yaşı düşən hər kəs tanıyır. Məsələ də elə bundadır. Axı, büstü bu şəkildə aşıranlar da Müşfiqi tanıyacaq yaşdadılar. Qaradağ rayon icra hakimiyyətinin Müşfiqabad qəsəbəsi üzrə nümayəndəsi Coşqun Bayramov deyir ki, büstün içi boş olduğundan onu başqa cür götürmək mümkün deyildi. Biz onun nə vaxt, nə cür hazırlandığını, yəni belə hazır formada olub, bilmirdik nədən material hazırlanıb. Biz sadəcə olaraq onu götürmək istədik və istədik belə götürək ümumi şəkildə. Yəni o heç cürə alınmaq qeyri-mümkündür. Yəni yerində dağılırdı. Artıq, yəni götürüb dağılırdı. Yəni başqa cür götürməyimiz qeyri-mümkün idi onu. Məsələyə Mədəniyyət Nazirliyi də münasibət bildirib. Qurumun İctimaiyyət Əlaqələr Şöbəsinin müdiri İntiqam Hümbətov deyib ki, Mikail Müşfiqin büstünün o formada götürülməsini müsbət qarşılaya bilmərik. Bu, başqa şəkildə də həyata keçirilə bilərdi. Bəli, büst yerindən başqa şəkildə götürülməlidir. Amma ürəyə su səpən bir məqam deyək ki, şairin yeni büstü artıq öz yerini alıb. Nurlan Vilayətoğlu, Rizvan Əkbərli, ARB Xəbər. Paytaxtın qısa müddətdə yeni görkəm alan növbəti istirahət parkı. Velosiped sevənlər üçün velosiped zolağı, həmçinin yürüş sevənlər üçün yürüş zolağı ayrılıb. Tamamilə yenilənən Atatürk parkından xəbəriniz olsun. Əslim aşaçılar, Qəbələnin məşhur 7 gözəl şəlaləsi hər il yüzlərlə yerli və xarici turisti qonağıdır. Amma 7 gözələ gəlmək üçün də elə ən azı 7 təpə aşmalı olan turistlər buradan məyus ayrılır. Çünki əraziyə aparan 5 kilometrli yol təmirsiz vəziyyətdədir. Turistlər belə məyus olursa, orada yaşayan və hər gün bu yoldan istifadə edənlərin vəziyyətini təsəvvür etmək elə də çətin deyil. Qəbələdə turistlərin ən çox üst tutduğu məkanlardan biri 7 gözəl şəlaləsidir. Amma magistral yoldan şəlaləyə dək olan yol heç də yaxşı vəziyyətdə deyil. Şəlalənin yerləşdiyi Rusyan məhəlləsində təxminən 250-yə qədər ev var. Sakinlər deyir ki, yayda toz torpaq, qışda yağıntının əmələ gətirdiyi gölməçə və palçıqlı yol xüsusilə məktəblilər üçün ciddi çətinlik yaradır. Gördüyünüz kimi deyib gəlməkdə maşınlarda da maşınlıq qalmışdır. Yəni, çox pis günlərdir. Uşaqlar məktəbə gedib gələ bilmir. Getmək olmur, mümkün deyil. Yağış yağanda palçıq, yayda toz, cəmaat heç tərpənə bilmir. Dərbədər, su yuğur, palçı olur, nə olur, gediş-gəliş çətinləşir.
Unikal gözəlliyi ilə məşhur olan şəlaləni görmək istəyən turistlər isə yolun bərbad olması səbəbindən ya geri qayıdır, ya da gəldikləri maşını saxlayıb taksi ilə getməli olurlar. Ərazidə yaşayanların sözlərinə görə yolun təmirsiz olması turistlərin sayına da mənfi təsir göstərir. Şəlalə çox gözəldir, amma yolları yaxşı deyil. Bura gəlmək həddən artıq çətindir. Qəbələ gözəldir, mənzərəsi, hər şey yaxşıdır. Sadəcə bir dənə yoldan narahatçılıq var. Gələn turistlər yəni narahatını bildirir ki, maşına narahat oluruq. Yəni biz də məcburiyyət qarşısında istəyirik ki, yəni yollarımız yaxşı olsun, yəni turistlərimiz razı getsin. Vəndan bələdiyyəsindən isə keçən il yolun əsaslı təmir edildiyi, sonradan yağış sel nəticəsində yenə də dağıldığı bildirildi. Bələdiyyədən yolun ciddi təmirə ehtiyacı olduğunu etiraf etsələr də, bunu qurumun imkanları xaricində olduğunu dedilər. Amma turizm sektorunun inkişafından ağız dolusu danışdığımız bir zamanda əcnəbiləri yoldan qaytaran bu yolun bərpasının nə qədər əhəmiyyətli olduğunu yəqin ki, aidiyyatı qurumlar yaxşı anlayır. Yerli sakinlərin yayğış yaşadığı çətinlik də öz yerində. Gülgəz Mustafayeva, İlham Əhmədov, Talih İbrahimov, ayrı xəbər. Türkiyədə bir çox xəstəliklərin başlıca mənbəyi olan elektron siqaretlər rəsmən qadağan edilir. Bu barədə həyata keçirilən çalışmalar da tamamlanıb. Nəzərə alsaq ki, Azərbaycanda da elektron siqaretdən istifadə halları az deyil. Onda belə bir sual yaranır. Bizdə də bu məhsulların ithalı, istehsal, satışı və istifadəsi qadağan oluna bilərmi? Ümumiyyətlə, dünya elektron siqaretlərdən niyə imtina edir? Bu il təkcə Amerika Birləşmiş Ştatlarında elektron siqaretdən 5 ölüm faktı qeydə alınıb. Ümumilikdə isə insan sağlamlığına zərəri və daşıdığı risk faktorlarına görə sözü gedən vasitə ilə bağlı bütün dünya həyəcan təbili çalır. Qonşu Türkiyə isə artıq elektron siqaretlərin qadağan olunması ilə bağlı hərəkətə keçib. Azərbaycana gəlincə ölkəmizdə də bu vasitələrin istifadəçiləri az deyil. Elektron siqaretlərin satışına isə daha çox köşklərdə və müxtəlif elektronik əşya mağazalarında rast gəlmək olur. Tütün məhsullarını atmaq adı ilə elektron siqaret istifadə etməyə başlayanlar bir çox hallarda ikincinin aldatıcısına çevrilir. Necə deyərlər, yağışdan çıxıb yağmura düşənlər var. Mütəxəssislər deyir ki, elektron siqaret istifadəçiləri bu yolla siqareti tərk edəcəklərini düşünsələr də, əksinə daha çox tütün vasitələrinə qurşanırlar. Bundan başqa, elektron siqaretlərin üzərində aparılan tədqiqatlar göstərir ki, bu vasitə müxtəlif xəstəliklərin yaranmasına gətirib çıxarır. Həm ürək qandamar sistemi xəstəliklərinin meydana çıxmasına, həm də digər xəstəliklərin meydana çıxmasına səbəb olur. Eləcə də elektron siqaret xüsusi bir cihazdır, qurğudur və həmin elektron siqaret özü qızaraq tərkibində olan kimyəvi maddələri, kimyəvi birləşmələrin qızmasına səbəb olur. Orqanizmdə artıq bir sıra kimyəvi maddələrin xərçəng kimi xəstəliklərə yol açdığı artıq sübut edilmişdir. Təbii ki, elektron siqaretlərin ziyanlı tərəflərini bilən, anlayan insanlar az deyil. Amma bu vasitədən xoşluqla ayrılmaq çətindirsə, deməli qadağaların tətbiqinə ehtiyac var. Elektron siqaretlərdə digər siqaretlərdən fərqli olaraq hətta ARDS deyilən kəskin respirator distres sindromu, yəni həkimliyin və tibbin çarəsiz qaldığı, qısa müddət içərisində xəstənin həyatının itirilməsinə səbəb olan hadisələr ortaya qoyuldu. Azərbaycan Respublikası Milli Məclisində də bu həmkarların tərəfindən dilə gətirilib. Düşünürəm ki, yaxın gələcəkdə bununla əlaqədar da ölkəmizdə də lazım olan qanunvericilik bazası həllini tapacaq. Lakin söhbət təkcə qanunla qadağadan getmir. O qadağanın tətbiqi də vacib məqamda. Məsələn, qapalı yerlərdə tütün məmulatı çəkmək, 18 yaşı tamam olmayan şəxslərə siqaret və energetik içkilər satmaq qanunla qadağan edilsə də, buna məhəl qoyanların sayı heç də çox deyil. Elektron siqaretlərdən istifadənin ləğvi yaxud məhdudlaşdırılması ilə bağlı qanunvericilikdə hər hansı dəyişiklik edilərsə, bu məqamların da nəzərə alınacağına, nəzarət mexanizminin fərqli şəkildə təşkil olunacağına ümid edirik. Nərmin Kərim, Röyal Muhanoğlu, ARB Xəbər. Güclü enerji tələb etdiyindən adətən rəqs kollektivləri gənclərdən ibarət olur, lakin indi təqdim edəcəyimiz süjetdə rəqs kollektivi yalnız yaşlı nəslin nümayəndələrindən ibarətdir. Burada hətta 90 yaşlı rəqqas da var. Bunun da əsas səbəbi rəqs qrupunun uzun ömürlülər diyarı olan Lerikdə fəaliyyət göstərməsidir. Müzik
Rəftil Xalq Rəqsləri qrupunun 40-a yaxın yaşı var. Qrup 2007-ci ildən yaşlılardan ibarət Rəfti Uzun Ömürlülər rəqs qrupu kimi fəaliyyətə başlayıb. 24 rəqqasın olduğu qrupun repertuarındakı rəqsləri yalnız kişilər ifa edir. Ən cavan üzvünün 60, ən yaşlısının isə 90-dan çox yaşı olan kollektiv təqvim mərasimləri, məişət həyatı, kənd təsərrüfatı ilə bağlı olan xalq oyun və mahnılarına üstünlük verir. Rayon tədbirlərində, bu kəndimizdə, Asaylı Xalqların Folklor Festivalında birinci dərəcəli diploma layiq görülmüşük. Hətta xarici ölkələrdə də olmuşuq. Qardaş Türkiyə Respublikasında olmuşuq. Dağıstan Respublikasında olmuşuq. Rəqsi həyat tərzinə çevirən kollektivin repertuarına qədim rəqslər, rəfti, mücəssəmə, laqdo, xan, səbəti və digər folklor nümunələri daxildir. Ən azı 5-6 əsrlik tarixi olan bu rəqslər əsasən Novruz bayramlarında, toy şənliklərində ifa edilir. Öz folklorumuzu, mədəniyyətimizi gənclərə öyrədirik. Gənclər də o biri nəsillər, uşaq nəsilləri öyrədəcək, bu nəsilmə nəsil gələcəkdir. Mənim 91 yaşım var. Rəqs olmasa, indi mən şoxdan getmişdim. Bu rəqs məni saxlayır. Hər an hazırda, şükür Allaha, oynayırıq, qocalarla oynayıram. Bütün el, oba rəqs eləsin. Uzun ömürlülərdən ibarət rəfti rəqs kollektivinin geyimi də özünə məxsusdur. Rəqqaslar yerli xanımların toxuduğu yun corablara, keçi dərisindən sicimlərə və cürcənəklərə üstünlük verirlər. Artıq onlara Pribaltika ölkələrindən dəvət də gəlib. Bu səfərləri haqda düşünən rəfti xalq rəqs kollektivi gərgin məşqlərə başlayıb. Pərvanə Əliyeva, Rəcəb Hüseynzadə, Lirik. Və salam, hörmətli tamaşaçılar. RBT-nin efirində günün əsas xəbər buraxılışını izlədiniz. Mən isə sizinlə sağollaşıram. Ondur ki, yenidən görüşmək ümidilə. Sağ olun, salamat qalın. Biz izləməyə davam edin.